Mənim anam xəstədir. Mən onun pensiyasını haqsız olaraq o həkim də bilmir ki, mən onun pensiyasını xərcləyirəm. Onu mən bunlara xərcləyirəm. Mən ona görə çox vicdan çəkirəm. And olsun Allaha, mən həyatda yaşamaq istəyirəm. Ona desən ki, sən qadınsan, sənin xoşbəxt olmaq hüququn var. Sən dincəlmək hüququn var. O deyəcək, yox, mənim balalarım üçün, hər şey balalarım üçün. Hər gün döyürdü, uşağım da var idi. Döyə də uşağımı saldım. Uşağı sağlığa necə istəyirəm? Heç ondan olan uşağım, ehtiyacım da yox idi. Ümumiyyətlə, mən hesab edirəm ki, erkən ərə verilən qızlar cinsi zorakılığa məruz qalır. Yəni, bu zorlamadır daha çox. Sabahımı necə görürsün? Gözəl. Sabahımı ona görə gözəl görürəm ki, yəni, hər şey sifərdir. Bu, keçmişinə görə kədərlidir, ağrısı var. Amma sabaha ümidlidir. Özü üçün əmin edib sabahını.